Əgər adi su belə dərinizi yandırırsa, deməli dəri bariyerinizi zədələmişsiniz. Təcili üzünüzə turşuların tətbiqini dayandırın. Gözaltı kreminiz heç bir təsir göstərmirsə, bəlkə də problem yuxu rejiminiz və yaxud da daxili susuzluğunuzdandır. Çünki krem tək başına möcüzələr yaratmır. Səpkilər həmişə eyni yerdən çıxırsa, telefonunuzun ekranına və yastıq üzünüzə diqqət edin. Problem bakteriya ola bilər. Əgər üzünüzdəki günəş ləkələri yaya doğru tündləşirsə, deməli günəş kremini ya kifayət qədər istifadə etmirsiniz, ya da vaxtında yeniləmirsiniz. Əgər çəkdiyiniz o bahalı kremlər dərinizin üzərində qalırsa, deməli ölü hüceyrələr yolları bağlayıbdır. Nazik bir eksfoliyasiyaya ehtiyacınız var. Əgər üzünüzdə məsamələriniz çox geniş görünürsə, bu həmişə yağlı dəri demək deyil. Bu bəzən dəri elastikliyinin itirdiyinin siqnalıdır. Dərinizə qarşı məsuliyyətli olun. Gözüm üzərinizdədir. Hələlik.